Əvvəllər balaca boy insan görəndə adam təəccüblənir ki, görəsən bu niyə boyu balacadır? Amma indi əksin olub. Mənim kimi hündürboy adam görəndə hamı heyrət və təəccübünü gizlədə bilmir. Kimi idmana gedir, kimi boy artırdığı iddia edilən qidalar yeyir, kimi isə müxtəlif əməliyyatlar etdirir. Amma bir gecəlik var ki, yeni nəsil əvvəlkindən daha cılızdır. Məsələ yalnız ölkəmiz üçün aktual deyil. Qısa boyluluq artıq dünya alimlərinin araşdırma mövzusuna çevrilib. Həkimlər və mütəxəssislər də bu məsələ haqqında problem kimi danışmağa başlayıblar. Müxtəlif xəstəliklərin, ürək xəstəlikləri, böyrək xəstəliklərinin, böyrək çatmamazlığı olan xəstələrin çoxları da həm iştah olmur, həm də onlar müəyyən pəhriz gözləyirlər. Bu pəhriz nəticəsində də onların almalı olduqları dəmir, çin, kalsium, müxtəlif vitaminlər hansılar ki, boya təsir edir və onlar kifayət qədər alınmır və bu da insanlarda boya əskikliyinə səbəb olur. Artıq orta məktəb şagirdi ilə ali məktəb tələbəsi arasındakı fərqi müəyyən etmək çətinləşib. Küçədə 1 metr 80 sm boylu insan görmək maraqla qarşılanır. Boyun qısa olması bəzi insanlarda komplekslər yaradır. Müəyyən momentlərdə, anlarda olur. Təbii gözəllik baxımından, amma dünyayı yaradanlar elə qadını kişili balaca boylar olub, yəni bu özü mənim üçün bir fəxrdir. Balaca boy hesab eləmirəm, sadəcə hündür də deyiləm. Avropa ölkələrinə gedən zaman təbii ki, məsələn, xüsusən Balkanlar filan onlar çox hündür olur, hə onda qismən kompleks yaşamış olursan. Bütün dünyada müşahidə olunan boy qısalmasından bir dəfəlik qaçmaq demək olar ki, mümkün deyil. Ancaq mütəxəssislərin verdiyi məsləhətlərlə bu prosesdə müəyyən qədər kənarda qalmaq olar. Vaxtında bunu idman tərəfə yönəltsələr, 13 yaşında, 12 yaşında, 10 yaşında bunu yüngül gimnastika, yüngül atletikadır, gimnastikadır, üzgüçülükdir, digər məsələn, oppanın düşmə hərəkəti basketboldur və yaxud da futboldur. Elə bir hərəkətlər olsun ki, yəni uşağın həm boyuna xeyir edəsin. Araşdırmadan məlum oldu ki, valideynlər uşaqların gələcəkdə qısa boylu olmasını istəmirsə, uşağın yetkinlik dövrünə qədər onun boyunun artma sürətini nəzarətə saxlamalı, lazım gəldikdə düzgün müalicə üsullarına baş vurmalıdır. Bizdə qısa boylu yoxdur deyib arxayınlaşmamalı və boy artımı zəif inkişaf edən övladını mütləq həkimə göstərməlidir. Dünyanın cızlaşmadan əziyyət çəkdiyi bir vaxtda bunun qarşısını almaq üçün müxtəlif üsullar tətbiq edilir. Əlbəttə bu heç də ucuz başa gəlmir. Yəqin ki, alimlər elmin, texnologiyanın ən son yeniliklərini tətbiq edib buna da bir çarə tapacaqlar. Amma hələlik bu gələcəyin işidir. Təkcə insanlıq cızlaşmasının dəyərdən düşməsin. Hər kəsin boyuna görə olmasa da, ürəyinə görə birini tapması arzusu ilə. Mürvət Salikoğlu, Seydül Veyvazov, Space.